Junior bazarında AzeriLayet markalı Azərbaycan neftinin qiyməti 86 dollardan aşağı düşüb. AP Economics xəbər verir ki, Azərbaycan neftinin bir bareli üzra qiyməti ötən günlə müqayisədə 0.76 dollar və ya 0.87 faiz azalaraq 85.88 amerika dollarına enib. Qeyd edək ki, Ötən gün Azerlight 86 tam 164 dollara ticarət edilmişdi. Bu arada ICE London qitələarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin may müqaviləsinin dəyəri 0.61% artaraq bir barilə görə 82.42 dollar təşkil edib. New Yorkun NYMEX əmtəə birjasında bu ilin aprel ayında ixrac etməklə WTI markalı neftin bir barilinin qiyməti isə 0.64% artaraq 78 tam 36 amerika dolları təşkil edib. Nyu Yorkun NYMEX əmtəə birjasında təbii qaza olan futures kotirovkalarının qiyməti isə azalıb. Apreldə çatdırmaq şərti ilə təbii qaza olan futures-lərin qiyməti 1 milyon betuya görə 0.129% azalaraq 1.71 amerika dolları təşkil edib.